Dövlət Sərhəd Xidmətinin Qazax rayonunun Daşsalağlı kəndi yaxınlığında yerləşən döyüş məntəqəsində odlu silahdan açılan atəş nəticəsində həlak olan əskər Qarayev Eltun Elmanoğlunun bugün 7 mərasimi keçirilib. Qeyd edək ki, martın 7-sində Qazax Əlahiddə Sərhəd Diviziyasının Qazax rayonunun Daşsalağlı kəndi yaxınlığındakı sərhəd döyüş məntəqəsində xidməti vəzifələrinin icrası zaman əskər Qarayev Eltun Elmanoğlu odlu silahdan açılmış atəş nəticəsində yaralanıb. Dərhal Qazax müalicə diaqnostika mərkəzinə təxliyə edilsə də həyatını xilas etmək mümkün olmayıb. Mərhum Bərdə rayon Qazı Qurdalı kəndində torpağa tapşırılıb. Prezident İlham Əliyev 6-cı çağırış Milli Məclisin ilk iclasında deputatlara seçildikləri dairələrdə fəal olmağı, seçicilərlə daim təmasda olmağı tövsiyə edib. Ölkə başçısı əvvəlki dövrlərdə bəzi deputatları misal çəkərək onların seçicilərdən bir qədər yaxud da ki tamamilə uzaqlaşdıqlarını bildirib. Deputatların dairələrinə baş çəkmədiklərini, problemlərlə maraqlanmadıqlarını, yalnız öz şəxsi problemlərini ortaya qoyduqlarını, öz qohumlarını vəzifələrə yerləşdirdiklərini, hansısa torpaq sahələri əldə etdiklərini və biznesə dəstək göstərdiklərini də qeyd edib. Bu kimi hallara da son qoyulmalı olduğunu vurğulayıb. Prezident İlham Əliyev həmçinin çıxışı zamanı Milli Məclisdə onun deputatları da bu meyyarla cavab verməli olduğunu, deputatların seçildikləri dairələrin problemləri ilə daim maraqlanmalı, seçicilərlə görüşməli, dairələrdə olmalarını bildirib. Bundan sonra Milli Məclisin deputatları bir ay ərzində ən az iki dəfə olmaqla yerində seçicilərin görüşündə olacaqlar. Həmçinin bu görüşlərin elanı veriləcək, hesabatı istəniləcək. Beləliklə, millət vəkilinin öz seçiciləri ilə təmasda olması, onların problemlərini yerində dinləyib, ölçü götürülməsi effektiv təmin edilə bilər. Milli Məclis üzvlərinin ayrıq proqramı da nəzərə alınaraq şəxsi istəkləri ilə seçicilərlə görüş daha sıx təşkil edilə bilər. Qurtuluş 93 adı ilə tanınan yaşayış massivində evin pulunu tam ödəməsinə baxmayaraq yüzlərlə sakinin hələ də tam əmlak sahibliyi hüququ yoxdur. Bu barədə sakinlər məlumat verib. Şikayətdə mənzilləri tikan bağçalı evlər MTK-nın çıxarışları vermədiyi qeyd edilib. Eyni zamanda illərdir vəd verilməsinə baxmayaraq heç bir bina qazlaşdırılmayıb. Sakinlər bununla bağlı MMC-yə dəfələrlə müraciət etdiklərini, lakin problemin hələ də həll olunmadığını bildirib. Bundan əlavə o, Novxanda yerləşən Maybiç istirahət mərkəzi və restoranının da sahibidir. Xatırladaq ki, bir müddət əvvəl Hacı Məhərrəmin keçmiş şəriki Lvov şəhərində yaşayan iş adamı Nazim Qəzənfərovla arasında mübahisə yarananda sözü gedən məsələ gündəmə gəlmişdi. Belə ki, şəriki Hacının Qurtuluş 93 yaşayış kompleksində oğru şəbəkəsi yaratdığını, gizli su və qaz satışından böyük miqdarda vəsait əldə etdiyini demişdi. Bundan başqa Nazim Qəzənfərov Hacı Məhərrəmin tikdirdiyi binaları kooperativ kimi rəsmiləşdirərək daxil olan vəsaitin 60%-ni tam mənimsədiyini də qeyd etmişdi. Qurtuluş 93-dən isə şikayətlərin əsassız olduğu, hazırda ərazidə qaz çəkilişləri getdiyi bildirilib və sonda verilən məlumatda cəmaatın sadəcə səbirsiz olduğu, 3 aya qazlaşdırılmanın tam başa çatacağı, bundan sonra isə sakinlərə kupça veriləcəyi qeyd olunub. İran İslam Respublikası və İtaliyadan qayıdan 4 nəfər Azərbaycan vətəndaşında koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahda məlumat verilib. Həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdirilib, hazırda onların səhhətinin normal olduğu, müalicələri ilə bağlı müvafiq tədbirlərin həyata keçirildiyi bildirilib. Bundan əvvəl xüsusi rejimli xəstəxanaya yerləşdirilən 1938-ci il təvəllüdlü Azərbaycan vətəndaşının səhhəti stabil ağır olaraq qalır. Hal-hazırda xəstə ciddi nəzarət altında saxlanılır və müalicəsi ilə bağlı zəruri tədbirlər görülür. Operativ qərargahdan verilən məlumatda korona virus infeksiyası aşkarlanan digər şəxslərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirildiyi, onların səhhətinin ciddi nəzarət altında saxlanıldığı da qeyd olunub. Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Novruzov parlamentin bugün keçirilən iclasında
bugün Azərbaycanda yalandan ajotaj yaradıldığını, neftin qiymətinin dəyişməsi ilə əlaqədar dövlət tərəfindən lazımı tədbirlərin görüldüyünü deyib. Siyavuş Novruzov müəyyən mətbuat orqanlarının xüsusilə də xaricdə yaşayanların bu ajotajı qızışdırdığını da qeyd edib. İnsanları narahat olmamağa çağırıb, dövlət tərəfindən lazımı tədbirlərin görüləcəyini də bildirib. Hər zaman ən təhlükəli məqamlarda dövlətin öz xalqının yanında olduğunu, təşvişə ehtiyac duyulmadığını, xalqı 3-5 adamın şərtlərinə uymamağı səsləyib. Afrikadan İraqa gələn və sayları 400 milyarda çatan çərkə dəstəsi Türkiyə sərhədlərinə yaxınlaşır. Hazırda çöl çərkələri gündə 150 kilometr məsafə qət edir. 1 kvadrat kilometr ərazidə olan 40-80 milyon çərkənin gün ərzində 35 min insana yetəcək qədər qida mənimsədiyi bildirilir. Türkiyə Kənd Təsərrüfatı Mühəndisləri Palatası çöl çərkələrinin koronavirusdan da təhlükəli olduğunu vurğulayıb. Ekolog Telman Zeynalov açıqlamasında çərkələrin Azərbaycan ərazisinə də hücumunun mümkün olduğunu qeyd edib. Çərkə hücumunun koronavirusdan daha təhlükəli olması fikrinə də münasibət bildirən ekolog, deyilən hər sözə inanmaq lazım olmadığını bildirib. Ekolog kim nə deyirsə hər sözə qulaq asmayın, koronavirus bütün dünyanın iqtisadiyyatını çöktürə biləcəyini, çərkən isə bir sezonluq gəlib məhsulu yeyib gedəcəyini bildirib.